Yemək siparişi və çatdırılması bazarı son bir neçə ayda dünyada yüksək templə inkişaf edir. Koronavirus pandemiyası dövründə bu xidmətə tələbat daha çox artıb. Karantin müddətində restoran və kafelərdə müştərilərə yerində xidmət dayandırıldığı üçün insanlar yeməyi evə və ya iş yerinə sifariş edirlər. Azərbaycanda da yemək sifarişi üzrə fəaliyyət göstərən bir neçə restoran və onlayn xidmətlər var. Lakin onlar kifayət qədər geniş yayılmayıb. Türkiyənin məşhur yeməksepeti.com onlayn sifariş saytında çalışan həmyerlimiz, İş zəkası üzrə komanda lideri Nicat Nəsirov CBC-yə müsahibəsində öz təcrübəsini bölüşüb. Çalışdığı saytın 2001-ci ildən fəaliyyət göstərdiyini və 25 min restoranı əhatə etdiyini bildirib. Qeyd edib ki, 14 milyon istifadəçisi olan sayt gündə 480 min sifariş qəbul edir. Onun fikrincə, son aylarda bir çox ölkələrdə yeni formalaşan bu mədəniyyətin Azərbaycanda da geniş yayılmasına zərurət var. Çatdırılma xidməti təbii ki, hər zaman önəmli idi, amma pandemiya dövründə daha da önəm daşımağa başladı. Çünki insanlar evdən çıxmayıb, evə sifariş verməyi daha önəmsəyirdilər. Burada da ən önəmli şey həm də kuryelərlə təmas qurulmaq üçün bütün dünya trendi də zaten təmassız ödəməyə keçdi. Azərbaycanın da yavaş-yavaş yaradılır və dostlarımız da var ki, artıq yaratmağa başlayırlar. Onun üçün ilk növbədə təbii ki, səbir və bunun üzərində işləmək lazımdır və ən önəmli şeylərdən birisi bu biraz şey olduğu üçün, startup dünyası olduğu üçün yatırımcının doğru tapılması lazımdır. Nicat Nəsirov deyir ki, Azərbaycanda bu xidmətin inkişaf etməməsinin bir səbəbi də əksər onlayn sifariş şirkətlərində nağd alış-verişin olmamasıdır. Bunun bir çox faktorlar var təbii ki, niyə eləmirlər belə bir şeylər. Çünki banklarla bağlı problemlər olur və kullanıcıların kuryelərlə bağlı problemlər var. Amma məncə Bakıda çox yaxşı bir mühit var bunu eləmək üçün. Təbii ki, insanlar bunu öyrətilməlidir. Yəni, belə bir şey yoxdur ki, olmayacaq deyib keçmək lazım deyə. Çünki burada da bu şirkətlərin burada da yaranma dövrünü incələyəndə görürsünüz ki, o dövrdə də burada da kartlardan insanlar istifadə edə bilmirdi. Belə bir xidmətlər yox idi, amma bugün demək olar ki, hər şeyi, yəni yeməkdən tutmuş geyimə qədər hər şey elektron olaraq alınır. Azərbaycanda ilk onlayn bazarlıq təklif edən saytın rəhbəri Ramin Qəhrəmanov isə bildirir ki, pandemiya dövründə bu xidmətin yayılması üçün daha çox əmək sərf edirlər. Məhsulları birbaşa istehsalçı və idxalçı şirkətlərdən aldıqları üçün müştərilərə münasib qiymətə çatdıra bilirlər. Onun fikrincə, onlayn çatdırılma xidmətinin inkişafı əsasən şirkətlərin öz işlərinə məsuliyyətli yanaşmasından asılıdır. Bizim millətə xas olan bir xüsusiyyət var ki, o məhsulu görməlidir, toxunmalıdır, hiss etməlidir, almalıdır. O vərdiş, ənənəvi alış-veriş vərdişi var bizdə. Bu sahədə olan şirkətlər, bu fəaliyyəti göstərən şirkətlər hamısının üzərində niyə öhdəlik düşür? Yəni, bir insan risk edib bir dəfə onlayn sifariş verirsə, istənilən bir şirkətə, ad çəkməyim, yəni bazarda, bugün Azərbaycan bazarda fəaliyyət göstərən istənilən bir şirkətə sifariş verirsə və o məmnun qalmasa, bugünkü gün təhlükəli məqam budur ki, adam həmin şirkətdən yox, onlayn marketdən incəyəcəyi məqamdır. Bu sahədə kim çalışır çalışsın, bu məsuliyyəti dərk eləsin ki, burada olunan istənilən yanlış tək şirkətə bağlı deyil, ümumiyyətlə Azərbaycandakı onlayn platforma fikrinə olunan bir zədədir. Bunu hamı qorusa, yavaş-yavaş güvən formalaşacaq. Azərbaycanda onlayn sifariş xidmətlərindən istifadə edən müştərilər bəzi şirkətlərin saytlarında üzləşdikləri problemlərdən girilənirlər. Belə olan halda sifarişlər yalnız mobil tətbiq vasitəsilə həyata keçirilir. Mobil tətbiqin işləməsində isə texniki qüsurlar olur. Məsələn, məhsulları səbətə atdıqdan sonra tapmaq müşkül məsələyə çevrilir. Bəzi müştərilər sifarişin ünvana həddindən artıq gec çatdırılmasından və ya nağd ödəmənin mümkün olmadığından şikayətlənirlər. Çatdırılma şirkətlərində isə bu qüsurların zamanla aradan qaldırılacağını bildirirlər. Bizdə hal-hazırda hər iki ödəmə üsulu mövcuddur. Nağd qapıda ödəmə var və yaxud da kartla ödəmə var. Əvvəl korporativ şirkətlərin fəaliyyət göstərdiyi üçün vebsayt və mobil tətbiq ancaq korporativ şirkətlər üçün idi. Biz qısa müddətdə sadəcə mobil tətbiqi çatdıra bildik əlavə yazmaq fərdi müştərilər üçün. Vebsayt hal-hazırda hələ də korporativ müştərilər üçün fəaliyyət göstərir. Yəni fərdi müştərilər oradan sifariş verə bilmirlər. Amma bunun üzərində iş gedir. Mütəxəssislər hesab edirlər ki, Azərbaycanda bu sahə yeni formalaşmağa başladığından rəqabət artdıqca bazar iştirakçıları da xidmət keyfiyyətini yüksəltməyə başlayacaqlar. Vəfa Şəhlayı, Ülviyə Sabirqızı, CBC.